dünyanın məzlumlarını düşünərdiniz. Baxın, siz dünyanızı dəyişəndən sonra onlarla ölkədə zalimlar, diktatorluqlar devrilib, indi sonuncular çabalayırlar. Sıra hamısına çatacaq. Bu, əlbəttə sizin ruhunuzu şad edir. Azərbaycan xalqı hələ xilas olmayıbsa da, o xilasa çox yaxındır. Çünki Azərbaycan xalqı artıq hamılıqla, yüz minlərlə, milyonlarla öz taleyinə sahib olmaq istəyir. Artıq nələrin baş verdiyini bilir. Sərvətlərinin haraya, necə oğurlanıb daşındığını bilir. Kimlərin onun hüquqları uğrunda özünü fəda elədiyini bilir. Ən əsası budur. Bunu bildiyinə görə artıq sizin ideyaların bərqərar olmağı, Azərbaycanda demokratiyanın yenidən bərqərar olması, bütün dünya azərbaycanlılarının hür və azad olması o gündə uzaqda deyil. İnşallah mütləq ardıcıllarınız elə mübarizə aparacaqlar ki, ruhunuz şad olsun. Bu yarımçıq qalmış iş mütləq uğurla, müvəffəqiyyətlə başa çatacaq. Mütləq Rəsulzadə Elçibəy yurdu demokratik olacaq. Bu millət kimləri sevdi? Yalnız içindən çıxmış demokratik şəxsiyyətləri. Bir millətin ən sevimliləri əgər tarixi şəxsiyyətlər olaraq Rəsulzadə və ondan sonra da Elçibəydirsə, belə bir millət zülümlə, zalimlə barışmaz. O, öz haqqını alacaq, sökə-sökə alacaq, mübarizəsi ilə alacaq. Bu, zaman məsələsidir. Allahın köməkliyi ilə o gün gəlib çıxacaq, biz də hamımız gəlib bəyin ruhu qarşısında deyəcəyik ki, bəy, gec oldu, amma güc oldu, Azərbaycan azadlığına yetişib. İnşallah o gün mütləq gələcək. Allah böyük bəyə rəhmət edək. Sağ olun. Thank you.